Martın 22-sində Müdafiə Nazirinin birinci muavini, Azərbaycan ordusunun baş qərargah rəisi General Polkovnik Kərim Vəliyev, Rusiya Silahlı Qüvvələrinin quru qoşunları komandanının sülhməramlı fəaliyyət üzrə muavini, General Polkovnik Aleksey Kimin rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşüb. Müdafiə Nazirliyindən verilən məlumata görə, görüşdə Azərbaycan Prezidenti, Rusiya Prezidenti və Ermənistanın Başnazirinin bəyanatının müddəalarının icrası məsələləri, eləcə də Rusiya sülhməramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan əraziləri boyunca əməliyyat şəraiti müzakirə olunub. Tərəflər 10 noyabr 2020-ci il tarixli bəyanatın 4-cü bəndinə müvafiq olaraq, qanunsuz erməni silahlı qruplaşmalarının Azərbaycan ərazilərindən çıxarılması prosesi və bir sıra digər məsələlər barədə ətraflı fikir mübadiləsi aparıblar.